Bakıda baş vermiş dəhşətli qəza anı kameraya düşüb. Avtosferas xəbər verir ki, hadisə aeroport şosesində qeydə alınıb. Yüksək sürətlə hərəkətdə olan taksi sürücüsü qəfil qarşıdan gedən avtobusa arxadan çırpılıb. Ardınca idarə etməni itirərək sağ, daha sonra sol tərəfdəki dəmir arakəsmələrə dəyib və dayanıb. Hadisə nəticəsində taksi sürücüsü xəsarət alıb. Qəzaya sürücünün mobil telefona başı qarışması səbəb olub.